Xəstə bizə deyir ki, misal üçün deyək, 4-cü mərtəbədə qalır xəstə. Deyir, mən 1-ci mərtəbəni, 2-ci mərtəbəni çıxdıqdan sonra artıq dizimdə yüngül ağrılar meydan açır. Amma gedib evə çıxdıqdan sonra, bir müddət sonra bu ağrı keçir, gedir. Xəstə bunu sadəcə pilləkən çıxması ilə əlaqələndirir. Amma bu belə deyil. Əgər bu ağrımız vardırsa, demək ki, artıq 1-ci dərəcəli artrozun başlanması deməkdir. Biz bu dönəmdə həkimə müraciət etsək, qətiyyən 2, 3, 4-cü dərəcələrə gəlib çıxmaya bilərik. Yəni, bunun müalicəsi bu dönəmdə daha asan, daha qısa müddətdir. Belə olduğu halda necə yoxlamalıdır? Yəni, hansı müayinədən keçməlidir? Hansı diagnostika vasitəsini istifadə etməlidir? Mütləqdir ki, deyildir ki, ilk növbədə xəstələrimiz qaçıb tez rentgen və yaxud da MRT müayinəsi edirlər. Xeyr, bu dönəmdə belə həkimə hətta belə deyim, bu dönəmdə biz rentgendə ciddi bir dəyişiklik görməyə bilərik. Yəni, 1-ci dərəcəli artrozda sadəcə oynaq yarığının, yəni iki sümük arasındakı məsafənin nisbətən azaldığını görürük. Amma ciddi bir deformasiyanın olduğunu 1-ci dərəcədə görmürük. Bu dönəmdə əgər həkimə müraciət edirsə, şikayətlərini həkim axıra qədər dinləyib və lazımı sualları verirsə ki, məsələn, siz əvvəl nə qədər məsafə yürüyürdünüz, indi nə qədər yürüyürsünüz, bu o deməkdir ki, həkimə ilkin siqnal çatmalıdır ki, hətta deformasiya rentgendə görünməsə belə, biz yüngül də olsa bir müalicəmizə başlayıb və xəstələrimizə müəyyən bir aktivitələr, məsələn, uzun, məsələn, üzgüçülüklə məşğul olun ki, ətraf qrup əzəllərimizi möhkəmləndirək ki, dizə düşən yükün miqdarını azaldıq. Bu dönəmdə bizim müalicəmiz, hətta bir kurs, belə deyim, fizioterapiya müalicəsi ilə biz Artrozun ilkin mərhələsində geri dönüş edə bilirik. Yəni, bəzən deyirlər, artroz başlandısa, qarşısı alınmaz prosesdir. Xeyr, təzə başladığı dönəmdə tam olaraq qarşısı alına bilir. Və burada digər, belə deyək, məsləhətlər də veririk. Müəyyən idman hərəkətləri edin, məsələn, korsetlərdən, ortezlərdən istifadə edin ilkin dönəmlərdə və bir-iki kurs müalicəmizlə tam olaraq ağrılardan yaxa qutara bilir və bu ağrılar davamlı olmur. Yəni, dediyim kimi, istirahətlə bağlı keçir. Xəstənin də alladan bu olur ki, bəli, mən biraz istirahət edeyim, dizimin ağrısı keçəcək. Bir dönəm olur ki, bu müddətdə müalicə aparılmırsa, bir dönəm olur ki, həmən bayaq dediyimiz 4-cü mərtəbədə qalan xəstə artıq 1-ci, 2-ci mərtəbəni qalxandan sonra və əsasən də əlində 2-3 kiloqram yükü daşıyan zaman kəskin ağrılarla üzləşir. Müəyyən dönəmdən sonra artıq bu ağrılar biz sadəcə düz yol yeriyərkən də baş verir. Və düz yol yeriyərkən baş verirsə və istirahət zamanı çətinliklə aradan götürülürsə, bu artıq ən azından 2-ci dərəcəli artrozun olması deməkdir. Doktor, yəni keçək birbaşa bir xəstə üzərində bunu danışmağa. Bir yaşlı bir xanım, belə tutaq ki, 55-60 yaşında artıq çəkilib və bu həqiqətən əziyyət çəkir bundan. Bu müraciət edir həkimə, elə tutaq ki, sizə müraciət edir. Siz bunda hansı müayinələri aparacaqsınız və daha çox hansı diaqnoz olduğuna görə necə müalicə aparacaqsınız? Əgər yaşlı xəstədirsə, ilk dönəmdə bir anamnez toplayacaq, yəni məlumatları, şikayətlərini toplayacaq. Yəni, bizə ilkin siqnal verilməlidir ki, burada menisk problemi var, bax problemi var və yaxud da artroz. Diz oynağının yeri gəlmişkən deyə, ümumiyyət bütün oynaqlarda artrozun adını dəyişərək oynağa uyğun olaraq qoyulur. Burada qonartroz deyirik diz oynağının artrozuna və yaxud da qonartroz problemi vardır. Xəstə bizə müraciət elədi, müəyyən bir ilkin diaqnoz deyə bir diaqnoz ağlımızda formalaşdı. Əgər biz həqiqətən də artrozdan, el arasında bildiyimiz duzlaşmadan şübhələniriksə, o zaman həmən də MRT müayinəsinə qaçmamalıyıq. Çünki dediyimiz kimi, MRT müayinəsi kifayət qədər həm bahalı müayinədir, həm insanlarda bir fobiya var MRT-də ki, o abu havaya. Amma nəyə görsə bizim insanlar bəzən düşünür ki, MRT-dən keçdisə, bu sanki bir müalicə kimi baxırlar buna. Xeyr, o tərz insanlar da var. Ha, MRT elətdirmişəm, artıq biraz rahatlamış olurlar. Yox, MRT bizdə yalnız nəyisə olub-olmadığını deyəcək. MRT bizə qətiyyən müalicə haqqında bir şey deyə bilməz. Biz ilkin olaraq həmən MRT-yə müraciət yox.
Əgər xəstədə yaş və dediyimiz simptomlar artroza oxşuyursa, artrozun dərəcəsini müəyyən etməkdən ötürü, deformasiyanın nə dərəcədə olmasını bilməkdən ötürü ilkin bir rentgen müayinəsi etməmiz lazım. Rentgen müayinəsi ilə biz nəyi görəcəyik? Yalnız və yalnız dediyim kimi yumşaq toxmalar haqqında qətiyyən heç bir təsəvvürümüz ola bilməz rentgendə. Çünki bu şualar bizdə diaqnostik olaraq yumşaq toxmanın nə durumda olması bizə məlumat verə bilməz.